Ş şəxsiyyət, ictimai xadim və vətəndaş. Bunlar arasında üzvi əlaqə yaradan keyfiyyətlər nədir? Zəvrimlər? Bilirsiniz qız, məsəlində bunun üçü də eyni şeydir. Üçü bir bütövlüyü yaradır. Üçü bir mənəviyata xidmət eləyir. Ağacın min budağı var. Kökə xidmət eləyir. Gövdəyə xidmət eləyir. Kök torpaqdan şirəni çəkir, verir gövdəyə. Gövdə şirəni çəkir, verir budaqlara. Budaqlar şirəni çəkir, verir yarpaqlara, meyvələrə və həmin o dadlı meyvələri sən yeməklə məşğul olursan ləzzət alırsan. Və ağacın bir var gündüyən tərəfi meyvə ağacının, bir də var gün vurmayan tərəfi, quzey tərəfi. O günəy tərəfin meyvələri həmişə dadlı olur, qıp qırmızı olur, adamın gözünün ışığını çəkir. O günə düşməyən tərəf tatsız olur. Biz çalışmalıyıq ki, bizim mənəviyyatımızın hər tərəfinə gün vursun, işıq vursun, mənəviyyatımız dadlı olsun, şirin olsun, yağ da gözəldir, bal da gözəldir. İkisi də çəmənin ətridir. İkisi də çəmənin şəhət dişərisidir. İkisi də arının, ikisi də heyvanın məhsuludur. Yağ da gözəldir, bal da ikisi də müqəddəsdir. Heç bir murdarlıq götürmür. Amma yağla balı bir-birinə qatanda olur əli ürə ala bir şey. Ona görə Əli Əskər deyir ki: <coughs> "Xoş saatda xoş gəlibdi cahana. Yoxdu gözəlliyinə üzür bəhana. Qan dəzilibdilər dişə dəhana, qaymaq tozahlara bal bələnəf." Və yox başqa bir şeirindədir. Ələskər də sözün deyər qaymağa. Yuvar qəssal qəddin büşər qaymağa. Ləzzət verər balqatanda qaymağa, onlardan da şirin olar narın üz. Bir şəxsiyyətlə bağlı sənin dediyin bu keyfiyyətlər yağla bal kimidir. Bir-birin üstünə tökülür, lahi bir mənzərə yaradır.